Quba sakini İlqar Fərhadov Daxili İşlər Nazirliyinə müraciət edərək qardaşı İldırımın 9 ay əvvəl naməlum şəraitdə beyləqanda yoxa çıxması ilə bağlı məlumat verib. İldırım Fərhadovun yaşadığı evdən qəfil yoxa çıxması ilə bağlı qeyri-rəsmi nikahda yaşadığı Əzizə Sadıqova yaxınlarına onun Rusiyaya istirahətə getdiyini deyib. Qeyd edək ki, İldırım Beyləqanın Türklər kəndində təsərrüfatla məşğul olub və orada tikdirdiyi evdə yaşayıb. İlqar Fərhadovun qardaşı ilə bağlı müraciətindən sonra dərhal hərəkətə keçən polis çox keçmir ki, ilkin nəticə əldə edir. İstintaq qrupu İldırımın həyat yoldaşı Əzizə Sadıqovanın ətrafında əsaslı şübhələr müəyyən edir və o paytaxtda saxlanılır. Məlum olub ki, kişi bircə yaşadığı qadının sifarişi ilə qətlə yetirilib. Cinayəti törədən isə rayonun Dünyamallar kənd sakini əvvəllər məhkum olmuş Şahsuvar Əsədov olub. Şahsuvar Əsədovun ifadəsindən məlum olub ki, o İldırımı kürəyindən iki dəfə atəş açmaqla qətlə yetirib. Hətta qətli törətdiyi yeri də göstərib. Əsədov hadisəni törətdikdən sonra İldırım Fərhadovu həyata bastırdıqdan sonra izi itirmək üçün üzərinə armud çərçivə toxuyaraq beton döküb. Çürüyərək hissələrə bölünən cəsədin bütün qalıqları bastırıldığı yerdən çıxarılaraq ekspertiziyə təhvil verilib. Sifarişi yerini getirən Şahsuvar Əsədov qətli tamah məqsədi ilə törətdiyini etiraf edib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Şahsuvar Əsədov 19 il, Əzizə Sadıqova isə 16 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.